Donbas'ta tam miqyaslı müharibə bərpa olunarsa, Ukrayna ordusu 2014-cü ildə olduğundan daha pis vəziyyətə düşəcək. Axaras xəbər verir ki, bu barədə Ukrayna Müdafiə Nazirinin müşaviri Yuri Butusov danışıb. Onun sözlərinə görə 2014-cü ildəki hadisələr təkrarlana bilər. Stat: Cəbhədə çox yaxşı görünür ki, dövlət rəhbərliyi hərbi islahatlara ciddi diqqət yetirmir. Piyadaların təmin edilməsi üçün pilotsuz təyyarələrin alınması proqramı dövlət tərəfindən həyata keçirilmir. Ordunun yolsuzluq avtomobillərinə, gecə görmə cihazlarına, teplovizorlara ehtiyacı var. Bununla yanaşı 2014-cü ildə mövcud olan problemlərə indi sursat çatışmazlığı da əlavə edilib. Statın sonu. Butusov bildirib ki, bunun səbəbi Donbasdakı müharibə illərində ehtiyatların tükənməsidir.